Bugün Azərbaycanda bilik günüdür. Koronavirus pandemiyasına görə dərslər sentyabrın 15-də başlamayacaq. Ölkədə aşağı siniflər üçün dərslərə sentyabrın 22-sində, ali təhsil və orta ixtisas təhsili müəssisələrində isə sentyabrın 29-unda start veriləcək. Qeyd edək ki, Nazirlər Kabinetinin Ümumi Təhsil Məktəbinin nümunəvi nizamnaməsində etdiyi dəyişikliyə əsasən 2015-2016-cı dərs ilindən məktəblərdə dərs məşğəlləri sentyabrın 15-də başlayıb, iyunun 14-də başa çatır. Prezident İlham Əliyevin 2004-cü il 21 avqust tarixli fərmanına uyğun olaraq ölkədə yeni dərs ili sentyabrın 15-də başlayır və bu tarix bilik günü kimi qeyd olunur.